Baxın, Həzrəti Musa getdi dağa. Getdi Tovratı götürsün. Qayıdanda nə gördü? Qayıdanda gördü, hamısı bütpərəst olublar. Həzrəti Musa neynədi? Burada bir dənə zərif nöqtə var. Və çox həssas və çox mühüm nöqtədir. Həzrəti Musa getmişdi Tovratın 10 dənə fərmanını götürməyə Allahdan. Öz zamanının elə bil ki, Quranını götürməyə getmişdi. Tovrat, yəni indiki bizim zamanın Quranı, həmin zamanın Tovratı. Və əlqəl əlva. Allah buyurur, Musa Tovratın vərəqlərini attı kənara. O fərman ki, Allahdan götürmüş, götürdü attı onu qırağa. Sual. Niyə Həzrət Musa Qur'anı atır kənara? Niyə Qur'anı yerə atır? Peyğəmbərdir. Ben bilmirdi ki, bu kitabın hörməti var. Bilirdi. Amma nöqtə var burada. Dağa getməmişdən qabaq Harunun əlini tutdu. Qur'an ayəsidir. Harun əxlufni fi qavmi. Harun, sən mənim canişinimsən bu qovumdə. Harunu özünə canişin təyin eləyib getdi dağa Tovratı götürüb gəlsin. Qayıtdı, gördü ki, Həzrəti Musanın ardıcıllarının bəzilərinin fikri başqadır. Əqidəsi, ideologiyası artıq başqadır. Məsələn, Samiri. Qayıdıb bunu görəndə gətirdiyi Tovratı atdı yerə. Bilirsiniz niyə? Demək istəyir, bu Tovrat Harunsuz mənə lazım deyil. Mən Harunsuz Tovratı istəmirəm. O Tovrat hörmətə layiqdir ki, Haruna iman gətirəsiz. Harunun vilayətin qəbul elədiyiniz Tovrat müqəddəsdir. Onun vilayətin qəbul eləməyəndən sonra bu kitabın da bir kitab kimi hörməti qalmadı. Bəni İsraildə bu fitnə olur. Bəni İsmaildə, yəni Peyğəmbərin gətirdiyi dində fikirləşirsiniz, bu fitnə olmayacaq. Quranları taxtılar nizəyə. Bu tərəfdə də Əli dayanıb. Gör, ümmət nə qədər suqut elədi. İnni tarikum fikum səqəleyn. Mən sizin aranızda iki dənə böyük əmanət qoyuram. Allahın kitabı və mənim itirətim. Yəni, vilayətsiz bu kitabı qoy kənara. Vilayətsiz bu kitabdan baş kəsənlər çıxacaq. Adı məsələ. Vilayətsiz bu kitabdan küfür çıxacaq. Belə fikirləşməyək ya. Vilayətsiz deyəndə qəstim budur ki, Allah vəlisini tanımırdılar. Xeyr, qəstim bu deyil. Allah vəlisini tanıyırlar. Bilirlər Allah vəlisi kimdir. Zübeyr bəyim Həzrət Əlini tanımırdı. Vilayətsiz deyəndə qəstim budur ki, Allah vəlisinin istədiyi kimi şiyə olmayanda, Allah vəlisinə lazım qədər təslim olmayanda, Allah vəlisi kimi yaşamayanda, fitnə insanı Zübeyrə çevirir. O axırıncı halındakı Zübeyrə. Əvvəldə biz kimi idi, Həzrət Əli buyurur, bir şey qalmamışdı ki, Zübeyr biz Əhl-i Beytdən olsun. Bir şey qalmamışdı. Sən indi deyirsən, filan kəs barədə bu sözü demək olmaz. O filan, sən nə qədər kitab oxuyur? O heç məkruh deyilməz, qardaş, mən Zübeyrdən danışıram sənə. Həzrət Əli deyir, bir şey qalmamışdı biz Əhl-i Beytdən olsun, fitnədən görünət nəyə çevrildi Zübeyr? Sən dedirsən, kimsə sığortalamısan ki, bu eləyə bilməz, bunda mümkündür, bu heç vaxt bu işi görməz. Heç kəs sığortalanmayıb, heç kəs üçün bu söz yoxdur ki, bu heç vaxt bu işi görməz. Axirə zaman fitnələrində çox şeylər baş verər. Niyə görədi axirə zaman fitnələri? Buna görədir ki, möminlərin arasında olan münafiqlərin kimliyi bilinsin. Allah fitnə yaradır buna görə ki, möminlərin içərisindən münafiqlər ayrılsınlar. İntizar əhlinin içində müntəzir olmayanlar var. Bunlar nə vaxt bilinəcək?
fitnələrdə. Fitnələrdə müəyyən olacaq ki, intizar əhlinin içində müntəzir olmayanlar kimlərdir? Buyurur İmam Rıza əleyhissalam, buyurur, bizim dostlarımızın arasında bəziləri olacaq ki, fitnələr ortaya çıxardacaqlar. Baxın, bizim dostlarımızın arasında bəziləri olacaq, fitnələr ortaya çıxardacaqlar ki, Dəccalın fitnəsindən şiddətlidir. Yəni, Dəccal birdən istəsə fitnə çıxartsın, onun qədər fitnə çıxarda bilməz. O, Dəccaldan çox pis fitnə çıxardacaq. Dəccalın çıxartdığından şiddətli fitnə çıxardacaq. Haradan çıxardır? İmam Rıza bizim dostlarımızın arasından çıxacaqlar. Ravi soruşdu, ya buna Rasulullah, onun fitnəsi nə olacaq? İmam buyurdu, bi muvalati ədaina və muadati əvliyaina. Buyurdu, biz əhl-i beytin düşmənləri ilə dostluq eləyəcəklər. Və biz əhl-i beytin dostları ilə düşmənçilik eləyəcəklər. Bunların bu fitnəsi Dəccalın fitnəsindən şiddətlidir.